Nedense sevinirim ben seni şad görende. Hoşum gelmir adının yanında ad görende. Oy, özlenece. Daha ne istersen? Ben seni sevmirim ki. Buluda dağ deyirsən. Güneşə yağ deyirsən. Ay balam, qaraya ağ deyirsən. Sevənə oxşuyursan. Ağlat məni şahid. Ağladım səni. Hə. Bu gecə dolmuşam dənizlər kimi. Ağlat məni keçim günahlarından. Nə dedimsə ürəklə dedim. Nə dedimsə ürəkdən dedim. Gəlişi gözəl, bəzəkli düzəkli sözlər demədim. Kimsənin ürəyinə dəymədim. Kimsənin ürəyini qırmadım. Əksinə, ürəyimi verib, ürəyini aldım. Çünki ürəyim belə istədi. Məncə ürəyi olmayan insan, insan deyil. Azərbaycan, hər vaxtınız xeyir dünya Azərbaycanları. Hər vaxtınız xeyir olsun sevimli kanalın sevimli tamaşaçıları. Gəldim bu məkana. Eyni vaxtda, eyni zamanda, eyni məkanda. Sevimli kanal Space-in efirində. Gəldim sizə deyim ki, ürəyim sizi istəyir. Belə ki, əziz tamaşaçılar, hər zaman bu şirin sözləri sizə deməkdən usanmıram, bezmirəm. Çünki Azərbaycan dilimin şirinliyidir mənə bu sözləri dedizdirən. Azərbaycan dilinin poeziyası, poeziyanın özündən daha qədimdir. Necə ki biz varıq, necə ki sözümüz var, Azərbaycan dilimiz də yaşayacaq. Belə ki, əziz tamaşaçılar, bu günləri elə poeziyanın dalğalarında deyim, sonra dünyasında deyim, ruhunda deyim, qanat çalacağıq. Yaxşılığı heç vaxt unutmayan qadındır. Yaxşılıq elə bir dəfə, 1000 qat sənə əvəzini qaytaracaq. Və çox sadədir. Sevildikcə, deyir, ağac bar verdikcə başını aşağı əyər. Sevildikcə sadələşən və səmimiyyətdən yoğrulan bir xanımdır. Söz onu sevir, o da sözü sevir. Misra onu sevir, o da misranı sevir. Şeir şeiriyyat onu sevir, o da şeiri şeiriyyatı sevir. Ay canım. Hoş geldin. Hoş geldin. Gözel ana, gözel şaire, gözel kadın. O kadar güzel sözler dedin, o kadar hem duygulandım, kövreldim, düzünü diyeceğim. Sen buna layıksın. Hem de ki çok duygulandım, çok duygulandım. Canım benim, nice olarım. Bundan güzel hediye mi var dünyada? Dünyada ben bundan güzel hediye görmürəm. Her şeyi almaq olar. Her şeyi tapmaq olar. Her şeyi kazanmaq olar. Ama içten gelen səmimi sözleri, xalqın sevgisini, xalqın isteğini ve Allah Taala'nın bize bəxş etdiyi her ne varsa onu heç vaxt kazanıp tapmaq olmaz. Çok yaxşıyam. Çok duygulu ve yaxşıyam. Yaxşı olacağı çünkü herkes hak ettiği sözü eşidir. Elə içimden karışıq, sənin özündən çox sənin şiirlərinə vurulmuşuq. Burası da var. Yəni səni sevdirən, sənin şiirin şeiriyyatın oldu. Əslində... Və şiirlərindən səni tanımaq mümkündür. Canım mənim. Ay, əslində, canım. Şiir nədir ki? Şiir mənim ürəyimin səsidir. Deməli siz məndən çox mənim ürəyimə aşıq olmuşsunuz. Nə xoşbəxtəm. Nə xoşbəxtəm, şeirlərimi sevin. Ay canım. Məni bir nəfər sevdi, bəsdir. Ah, gözəl cavabdır. Hə, alqışa layiq cavabdır. Qəşə, bir nəfər sevdi, bəsdir, mənim şeirlərimi sevin. Mən səni sevmirəm ki... Mən səni sevmirəm ki... Ay, gözəldir. Bəlkə elə bir şeirinlə başlayaq, bir gözəl şeirinlə. Canım mənim, başlayaq. Hansı ki şeirin ruhun özüdür, ha. Hər kəsin o yaşadığıdır, gözəldir, ha. Pozitivlik də var, lirikada var, hər bir şey var da. Yoğrulu bir şiirdən, şeiriyyatdan bu qız. Canım mənim. Gedək. Deyirsən al boynuna. De ki, sevirəm səni. Necə alın boynuma? Mən səni sevmirəm ki. Gəl dost kimi danışaq. Dərdimi deyim sənə. Sevmək belə mi olur? Mən səni sevmirəm ki, ağlayıram yaşımla, yanağımda olursan.
Gülürəm gülüşümlə dodağımda olursan. Baxıram gah solumda, gah sağımda olursan. Sevmək belə mi olur? Mən səni sevmirəm ki. Gecələr ay görsənir, ayda görürəm səni. Aldığım hədiyyədə payda görürəm səni. Əyilirəm su içim, çayda görürəm səni. Sevmək belə mi olur? Mən səni sevmirəm ki. Sənsiz düşüncələrim başımdan ötmür asan. Yatsam yuxularımda, dursam xəyalımdasan. Özümlə mat qalmışam, hər zaman yanımdasan. Sevmək belə mi olur? Mən səni sevmirəm ki. Xəbərin yoxubmuşam, gəzirəm qanındayam. Ayrı gəzən cəsədim, ruhumla canındayam. Bircə sözünə bəndəm, çağırsan yanındayam. Sevmək belə mi olur? Mən səni sevmirəm ki. Amma nədənsə sevinirəm mən səni şad görəndə. Nədənsə sevinirəm mən səni şad görəndə. Xoşum gəlmir adının yanında ad görəndə. Xoşum gəlmir adının yanında ad görəndə. Qısqançlıqdan ölürəm yanında yad görəndə. Oy, özlə necə? Sevmək belə mi olur? Mən səni sevmirəm ki. Deyirsən, cığat elə de ki, sevirəm səni. Sənə sevirəm desəm, itirəcəksən məni. Ölüm zülüm söylədim ürəyimdən keçəni. Daha nə istəyirsən? Mən səni sevmirəm ki. Mən səni sevmirəm ki. Hoppa, sual. Bax, bu tapıntını ancaq cığatil tapa bilərdi də. Mən səni sevmirəm ki. Sən demə, bayaqdan bütün etdikləri sevgidir. Sevgidən doğur. Gözəl valla. Gözəl, təbin hər zaman bax belə yüksəklərdə olsun. Cığatil. Bax, gözəl alınır səndə. Şeirini bir dəfə dedin mi, yaddaşlara hopur. Yəni, sevilirsən. Kimlərdəsə qıcıq da yarada bilir. Elə təzə-təzə yazmağa başlayan söz adamlarında. Yəni, onda bu şirinlik alınmır. Şeiri şeiriyyatı da alınmayanda qələmin üstünə atır arada bir. Ya da çıxat elin üstünə atır ki, nə yazır? Yox, belə də deyirlər. Hə, yox. Olur mu? Rast gəlirsən mi? Canım benim. Sözünün paxıllığını çəkənlərə. Çox olubdu. Olubdu. Amma elə adamlara mənim ürəyim ağrıyır. Olubdu, çox başım bəlalarda çəkib, çox işlər, ağladıblar, küstürüblər, nə bilim mən, söz də verməyiblər, hətta getdiyim yerdən qaytarıblar da. Mən də kimsiz, kimsəsiz. Bir doğan doğulandır, bəlkə anadır. Həzin bir layladır, alğışdır şeir. Əbədi həyata haqqın əli ilə şair anasından doğuşdur şeir. Şeir musiqidir, tara köhlənib. Şeir məhəbbətdir, yara köhlənib. Namusa, qeyrətə, ara köhlənib. Dünyada nə varsa qarışdı şeir. Bir dünya götürməz şeirin ahını. Dünəndən yazıbdı xoş sabahını. Azadlıq quşudu göylər şahini. Qəfəsə, zindana, qarğışdı şeir. Bir dəli şimşəksən, çax, çaxdığın tək. Tükənməz bulaqsan, ax, axdığın tək. Cığatil, dünyaya bax, baxdığın tək. Həyata ən ali, baxışdır şeir. Şair anasından doğuşdur şeir. Şeir doğulur. Həqiqətən, tam səmimi deyirəm. Mən 33 yaşıma qədər ki, həyatımı, ömrümü ailəyə həsr etmişəm. 33 yaşımdan sonra sən, şəxsən sən Günel Həsənzadə bu gözəl məkanda Space-in həmşə minnətdaram mən Space-ə, həmşə minnətdaram. Xatirində varsa möcüzəni çəkmişdin, göstərdin o cürə gözəl. Gözəl evimiz var idi. Gözəl bağımız, bağatımız var idi. Bayram süfrəsində yığışmışdıq ailə üçün bir süfrənin başına. Bir göz qırpımında ev alışıb yandı və biz ancaq
canımızı götürüp çıxa bildik. Başımıza gələnlərdən bir xəbərik. Və mənim həyatımda möcüzə baş verdi. Amma səni mənə tanıdan da oldu. Eldar qardaşıma burada Eldar qardaşım mən də buradan salamlayıram. Eldar səni mənə tanıdı. Görürsünüzmü? Vaqif mən təşəkkür edirəm ki, möcüzə verişində dedim ki, bəs belə bir şairə var. Yəni çox maraqlı şeiri, şeiriyyatı var. Hələ ki tanınmır, heç yerdə çəkilməyib. Vaqif müəllimə mən. Dedi, buyur. Qoy yeri gəlib deyim də gün elimdə. Vaqif müəllimə mən sonsuz təşəkkür edirəm. Ay, nələr yaşamadım, ey, nələr yaşamadım. Çox şükür bugünkü günə ilahə. Deyir, dərdi olmasa kör-köranə ölərdim. İmtihan ömrümün sınağı dərdim. Kədər yığınağımın qəm məclisimin aramsız, dəvətsiz qonağı dərdim. Amma bir məsələ də var ki, bu şiirlər o əzablardan zərrə-zərrə doğdu. Necə? Heç qaya görməsə qartal uçarmı? Ofçunu görməsə maral qaçarmı? De güneş yanmasa şöyle saçar mı? Cıgatır şiirinin çırağı derdim. Güzel. Ona göre her şeye ben baş eğirim. Derdi de severim. Dərd olmasa bu şiirler necə yazacaydım? Ay canım benim Cıgatır bir şairenin bak belə derdi sevmesi de onun ruhundan haber verir. Deyir ki Allah deyir gümüş qapını bağlayınca qızıl qapını açar. Yəni bu sənə açılan qapıda sənə uğurlar arzulayıram. Cığatel, çox gözəl. Yarımısan, gözəl, göyçək, enli kürək, hündür, qara qaş, qara göz. Maşallah olsun ki, bir Cəmal dayı adlı bir cavanla. Salam göndərim sənə Cəmal dayı. Salamlarımı göndərəm. Cəmal dayı ilə ailə qurdun. Yəni, bu izdivacdan gözəl ailəniz oldu, gözəl balalarınız oldu da. Amma şehrində bir, yəni demək istəyirəm ki, sevgidə bir yanmadın, bir həsrət çəkmədin. Elə könlün oxu, kimə dəydisə, kimə tuş olduysa ona da ərə getdin də. Rahat. Xeyirdimi, sənin Cəmal dayın sonradan yandırdı. Nə fərqi var? Bu yanğı şiirləri hardandı? Yanğı şiirləri. Bir niskil var, bir belə, düzdür, naz qarışıq niskildi, amma var da. Hə, deməli bir kitab. Qız yoxsa sənə Cəmaldan qabaq çəkdirən olub? Yox. Belə olubdur, mən bir kitab şiirimi sırf sənin Cəmal dayına həsr eləmişəm. Hə. Sevgi məni o qədər bişirib ki, sevginin içində o qədər durulmuşam ki mən. Sən sevirsən, sənin sevgini yaşayıram. Evladım sevir, onun sevgisini yaşayıram. Qonşu sevir, onun sevgisini yaşayıram. Çox qəribə olay da var ki. Çox qəribə olay da mən deyim mi? O sevginin hamısını alovlandıran da Cəmalın sevgisidir, hə? Aşağıda yandırır. Birisi deyir ki, bir misal var, deyir, qonşuma ağaç dəydi, elə bildim saman çuvalına dəydi. Ömrüm günüm, mən bu sevgini yaşamasaydım, sevginin ateşində yanmasaydım. Sevgini zərrə-zərrə bilirəm, ay aman, ay aman, ay aman. Sevgini o qədər bilirəm ki, dünyada ən böyük icadım sevgidir. Gözəl. Onu o qədər bilirəm ki, heç sən demə ki, mən kimisə sevirəm. Gözlərinə baxan kimi bilirəm ki, sən aşıqsən. Necə? Mən aşıqəm, düz deyir. Mən o dəqiqə bilirəm ki, sən sevirsən. Axı, bilirəm sevgini. Mən aşıqəm sevənə, sevgini sev sevənə. Deyir, bu nə əda, bu nə hal. Gözlərində min sual. Sən aşıq, mən əhli hal sevənə oxşayırsan. Ay, gözəl. Dərinləşib gözlərin, şirinləşib sözlərin, qız suludu kipriklərin, sevənə oxşayırsan. Qız sulu kipriklərin, sevənə oxşayırsan. Uşaqlaşmısan yaman, yazıqlaşmısan yaman, uzaqlaşmısan yaman, sevənə oxşayırsan. Buluda dağ deyirsən, günəşə yağ deyirsən, ay balam qaraya ağ deyirsən, sevənə oxşayırsan. Gözəl. İstidə bürünürsən, qıvrılıb sürünürsən, xəstə hal görünürsən, sevənə oxşayırsan. Gözəl. Səni yazmağım gəlir,
yazıp pozmağım gelir. Sənə yazığım gelir. Sevən oxşuyursan. Bəh, bəh, gözəl. Bax, vallahi çox gözəl. Bu halətdə bilirəm. Bax, bu halətdə də elə mən deyim ki, Allah Cəmal dayın canını sağ eləsin ki. Amin. Cəmal dayı, sizin eşqiniz bu sevgini yazdırır. Bu sevgi şiirlərini qəşək Cığatelə yazdırır. Ay Cığatel, sevgi itmir, bitmir, tükənmir, azalmır. Evlatlara keçmir ki, elə əvvəlki odun alovu ilə sevirsəm o Cəmalı. Cəmal da sənə baxanda, onun o gözlərində ilk dəfə səni gördüyü eşqin atəşi alovlanırmı? Yoxsa artıq öyrəncəlidir ki, deyir, arvat mənimdir, mənlikdir, evdədir. Cəmala deyirəm ki, həmşə evdə söz düşəndə deyirəm ki, uşaqlara deyirəm, deyirəm ki, mən atanızı 18 il artan məhəbbətlə sevmişəm. İlə deyən kimi başlayır hirslənməyə. Deyir ki, 18 ildən nə oldu? Xarab oldu mu 18 ildən Salam Qədirzadənin sevdasız aylar hekayəsində belə bir fikir var. Deyir ki, məhəbbətin ləzzəti Zaksın kandarına kimidir. Yox, min əzab, əziyyət. Əksinə, bütün əzablardan o eşqin xatirini keçmişəm. Gəlinlərimiz də hərdən zarafat edir. Deyirlər ki, ay Allah, məsəl üçün, bu nə sevgidir səndə? Məsələn, biz belə olur, belə olur, tutaq ki, filan belə edir. Yəni, sənin dünyada ən xoşbəxt qadınsanmı ki, sən bu qədər sevə-sevə qalmışsan. Deyirəm, axı, mən bilmirəm ki, xoşbəxtliyiz, mən bilmirəm siz nə də istəyirsiniz. Mən elə o insanın varlığını özüm üçün xoşbəxtlik bilib yaşamışam. O da pis cəhətini də görməmişəm. Bu bölümümüzü bağlamaq üçün mən istəyirəm ki, Cığatelin Cəmal dayı həsrətdə gözəl bir şeiri var, onunla bağlayaq. Demək, bir məclisdə imişlər, Cəmal dayı da enli kürək, yarı yaraşıqlı maşallah olsun, Cəmal dayım. Cığatel xanımın yanındaymış, qaraqaş qaragöz Cığateldən soruşublar ki, bəs bu kişi kimdir səni yanlayıb, qara-baqara izləyir səni, əl çəkmir səndən. Nə demirsən? Soruşursunuz, utanıram deməyə, uşaqların dədəsidir bu kişi. De, bağlayaq onu. Ən yaxın dostumdur yıxılsam əgər. Qollarımdan tutasıdır. Əllərimdən tutasıdır bu kişi. Soruşursun. Soruşursan, utanıram deməyə, valla uşaqların atasıdır bu kişi. İndi isə, əziz tamaşaçılar, sevimli kanal Space-in efrində ürəyim istəyir ki, reklamlar gəlsin. Şən, şux, sevilən, sevgi yağan misraların şairəsidir Cığatel. O biri sənədən irəli gəlir. Nədən canım? Çünki deyir şiir Allah kəlamı, şair haqqın mirzəsi. Kimsə eşidə bilməz, şair eşidən səsi. Günel, mənim şiir yazmağım Allahın möcüzəsi. Mələklər pıçıldayır, qulağıma söz deyir. Mən şiir yazmıram ki, şiir məni yaz deyir. Bax, buna görə olur bu şiirlər. Mən şiir yazmıram ki, şiir məni yaz deyir. Şiir gərək doğulsun. Şiir gərək doğulsun. Bax, ürəyim istəyir ki, verilişimizin adı ürəyim istəyirdi. Yəni, ürəyim istədi ki, sən bugün burada olasan. Ürəyim istədi ki, sən bugün o gözəl şiirlərini bizə və tamaşaçılara təqdim eləyəsən. Və sən də bilirəm ki, sifarişlə yazan şairlərdən, yazarlardan deyilsən. Yəni, ürəyin istədi, yazacaqsan. Ruh adamısan. Mənim də, bax, ruh halim indi belədir ki, ürəyim istəyir ki, o yandıran sevgi şiirlərim var, ha. Bax, deyim. Adətən mənim qonaqlarım kövrəlir. İndi istəyirəm ki, elə bir şiir deyəsən ki, məni kövrəldəsən. Ağlat məni, şair. Ağladım səni. Hə. Bu gecə dolmuşam dənizlər kimi. Ağlat məni keçim günahlarından. Buyur. Döndərib əl çatmaz xatirələrə. Döndərib əl çatmaz xatirələrə. Ümmanlar içində itirdim səni. Zərrə-zərrə vücuduma yayıldın.
bilmem ne biçim de itirdim seni. Yoruldum ürekle baş arasında. Duruldum kiprikle yaş arasında. Yanıldım payızla kış arasında. Ömrümün köçünde itirdim seni. Eşitmedin. Eşitmedin. Ha seslədim, seslədim. Çiçek kimi dəstələdim, dəstlədim. Ürəyimdə balam kimi bəslədim. Ürəyimdə balam kimi bəslədim. Dilimin ucunda itirdim səni. Dilimin ucunda itirdim səni. Təzəcə itirmişəm. Sevgi ahı tutur mu insanı? Deyir sənə qarğamağa dilim mi gələr? Səndən çəkdiyimi sən də çək gülüm. Əyilsin qamətin yol gözləməkdən. Mənim tək belimi sən də pək gülüm. Hər kimi sevirsən sev. Yetər ki yan. Gözün gözüm kimi hey olsun giryan. Sərsəri mürgülə, sərsəri oyan. Səndən çəkdiyimi sən də çək gülüm. Başına ələnsin dağların çəni. Üzünü yandırsın gözümün nəmi. Yad quşlar aparsın əkdiyin dəni. Səndən çəkdiyimi sən də çək gülüm. Sevgin qürurumu əyib qatlasın. Cümlə vücudumu sevgi atlasın. Sevgidən sevginin bağrı çatlasın. Səndən çəkdiyimi sən də çək gülüm. Səni qarğamağa dilim mi gələr? Səndən çəkdiyimi sən də çək gülüm. Əyilsin qamətin yol gözləməkdən. Mənim tək belimi sən də fikirim. Aralara getdi. Aralara getdi can. Getdik, getdik də qayıtdıq da gözəldir. Arada bir dəli-dəli coşmağım da var mənim. Mənim də şeirim. Sənin şeirindir. Cığatəli, bax, ailəlisən. Yəni, gözəl evlatlarım var, artıq nənəsən, nəvələrin var, maşallah olsun. Neçə nəvən var? 4 nəvəm var. Allah saxlasın. Sənin qələmini bugün götürüb, özü üçün bir səhifəsində cızma qara eləyən varmı evlatlarından? Yoxsa hamısı getdi, çəkdi dədəsinə? Səni yandıran, səni bu eşqdən yoğurub da yandıran dədəsinə çəkdi. Atasını oxşadı. Yox, yoxdur. Biri var, biri var. Öbürlərdə yoxdur. Nə üçün dedim? Biri ikimizin də könlümüzü alıb, son beşiyimiz. Biri ikimizin də könlümüzü alıb. Demək, simaca, boyca, buxunca, görünüşcə atasıdır. Leyla həmi gənc yazardı, əsərləri var, yazıcıdır. Azərbaycan Yazıçılar Birliyində üzvüdür, deyək. Həmi yazıcıdır, həmi də ki, gözəl səsi var, oxuyur. Əzinəmə balayam, əzinəmə balayam, badam sevgilimə, demək ki, ədə balayam, sənə yadayam, sevgilim, qara gözlərinə qurban ol. Uzaqdan ədə balam, boyunu gördüm. Uzaqdan ədə balam, boyunu gördüm. Dünyada yəqədər şadam sevgilim, sevgilim. Cığatel özü haqqında nə deyir? Bugün yetəri qədər tanınan şairədir Cığatel. Yoxsa hələ tanınmağa ehtiyacı var? Yəni, özün haqqında nə fikirdəsən?
Bilirsən ürəyim, artıq çox oluram Azərbaycan bölgələrində. Hər yanda oluram. Məktublar, mesajlar, smarıçlar. Doğrusu, ismarıçlar, biraz təvazükarlıqdan uzaq da olsa deyəcəm. Hiss edirəm ki, çox istəyirlər. Tamını deyə bilmərəm ki, hiss edirəm sevənlər çoxdur. Təbii ki, tanınmaq şərt deyil. Tanına bilərəm, Allah var eləsin. Belə bizləri təqdim eləyirsiniz, tanıdırsınız. Mən istəyərəm ki, o sevgiləri itirməyim. Və o sevgilərin üstünə biraz da sevgilər yəsin. Tanınmaq şərt deyil. Şərt sevilməkdir. Şərt sevilməkdir. Mən o sevilməyi arzu edirəm ki, Allah mənə çox görməsin. Ürək adamları, ruh adamları, könül adamları, duyanlarımız çox olsun. Bir-birimizə anlayaq, sevək və o sevgini Allah bizə çox görməsin. Bax, nədən danışsaq da Cığatel gəlir, dolanır. Vurulur, gəlir, sevgi ilə qovuşur. Bəli. İstər ailə sevgisi, istər evlad sevgisi, istər tamaşaçı sevgisi, istər söz, şeiriyyat sevgisi. Belə bir sual verim. Nəyə görə qadın kişinin xəyalətini tez bağışlayır? Qadın, bu bizim Azərbaycan xanımlarının xas olan bir xüsusiyyətdir. Bax, bilirsən nəyə görə bu sualı verdim? Hələ beynimdə ilişib qalıbdır o. Deyirsən ki, sevgimiz rəvan getdi. Yəni, qovuşduq, amma evlənəndən sonra məni yandırdı. Yəni, bilirəm ki, bax, bu söhbətin içində xəyalət olub ona görə. Baxın, bu günləri də elə danışırsan ki, həyat yoldaşından, elə bir ki, yenə də illər əvvəlki o sevgini yaşayırsınız. İlk gördüyünüz o aşiqliyi yaşayırsınız. Ki, qocalanda yaşlandıqca insan... İllər ki keçir, qocalmaq deməzdim ona. İllər ki keçir, bir əvvəlki sevgi, ortada bir uşaq böyüdür insan. Sonra, elə bunu deyim, kişi yaşlandıqca qadına daha simsar çıxır. Daha çox, bəli. İstəyir ki, qadına ona daha simsar çıxsın daha çox, düzdür mü? Hə, onu istəyir. Bərk-bərk yapışır xanımından. Mən də hərdən deyirəm, üzr istəyirəm tamaşaçılarda da, sizdə də. Allah böyük şairimiz Zəlimxan Yaquba rəhmət eləsin, gəli-gəli. Tez-tez o misranı xatırlayıram. Deyirəm, hə, nə olub indi? Zəlimxan rəhmətlik demişkən, vaxtında uzadıb kömək əliqi vermədin mənimlə əl-ələ dünya. Nəyimə lazımdır vaxtı keçəndə? Göydən qızıl yağdır, ləl-ələ dünya. Deyirəm belə, biraz zarafatsan. Azərbaycan xanımı belədir. Gözümüz açıb analarımızı elə görmüşük, gözümüz açıb nənələrimizi elə görmüşük, ağ bir çəklər görmüşük. Kişi kişidir da, canım mənim. Yəni, bəs o sızıltı qalmar mı? Yəni, təcrübəm var, ona görə deyirəm, ailə təcrübəsi var, sevgi təcrübəsi var, həyat yoldaşından xəyalət görmüş bir qadının təcrübəsi var deyib. Həyat yoldaşından sənə qarşı da edilən bir xəyalətin təcrübəsi var. Yəni, bir sızıltı qalmır mı? Bax, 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 operatorlarımızın, bax, hamısı kişidir, gör gözləri nə işıldayır belə. Əslində... Görüm, belə deyəcək. Əslində bilirsən necədir? Kişinin bütün hər xüsusiyyətini bağışlamaq olar. Yetər ki, kişinin kişi cüssəsi olsun. Kişi mənliyi. Kişi mənliyi olsun. Kişi qeyrəti olsun, kişi siması olsun. Deyir ki, deyirlər acıqlısan, gülməklə yoxdur aran. Kişi zəhimli olar, ölüncə sənlə varam. Sevməyən özü bilər, atünt xasiyyəti olan, səni bir şair sevir. Qadın yeri düşdükcə sevgisini bildirər kişiyə. Gözlərində, baxışlarında, sözlərində. Kişi də yaşlandıqca bildirər. Kişi necə dilinə alır mı ki, deyir mi ki, sevirəm? Yəni, evlənənə qədər nağılı danışırlar. Çünki ən gözəl nağıl danışanlar kişilərdir. Evlənənə qədər, evlənənə sonra o nağıl bitir. Əslində, sevən kişilər, yaxşı, ağıllı kişilər sevgisini sevirəm, sevirəm deyib ucuzlaşdırmır. Çox dərinə gedəndə deyir... Axı, deyir, qadın qulağı ilə sevir. Yox, deyir, sən çox istəyirəm. Arada istəyirsən, axı, eşidəsən. Deyir, sən çox istəyirəm. Kişilər deyir, sən çox istəyirəm. Çox istəməyə bacısını da çox istəyir. Bacısının nəvəsini də çox istəyir. Yox, bir sən necədir? O çox istəməyin içində çox şey gedir. Gərək qadın özü tapsın, oxusun. Demək lazım deyirəm. Məsələn, mənə heç söz demək lazımdır. Necə dedim, gözündən ki, baxdım, sevən oxşuyursan, ha. Mənə demək lazımdır. Sevgi gərək gözdən də olsun. Sevgini gərək göz desin. Sevgini gərək əməllər desin. Yoxsa burada sevirəm, dedi, getdi, orada da ayrı işlər gördü. Bu sevirəm olmadı ha.
Sevgi fədakarlıqdır, sevgi bəladır, bəla, sevgi fədakarlıqdır. Bildim, sevən aşıqsən. Həm anasan, həm həyat yoldaşısan, qaynana kimi. Yəni, oğlunu evləndirmişsən. Aha. Düzdür, bir oğlun var. Bəli. Oğlunu evləndirmişsən, birdi deyib, pirdi deyib, yanında saxlayırsan, gözündən qırağa qoymursan, yoxsa dedin ki, qoy, mən qaynana qaynata yanında yaşadım, qoy, bunlar ayrı olsun. Valla bak. Azadlığı verdin o evlatlarına. İndi vermişəm, təzəlikcə bir 5-6 aydır vermişəm azadlığını. Necə vermişəm? Allaha o qədər minnətdaram ki. Amma deyir, tək oğul anaları qıskanc olur. Yo, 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 yo. Oy, məni gəldim, oğlumuna da çox istəyir hələ. Elə? Hə, qıskançlıq, bilirsən, məsələ yaxşı qaynan olmaqdan deyil. Yaxşı aparıcı olmaq üçün, yaxşı yol yoldaşı olmaq üçün. Yaxşı gəlin olmaq üçün, yaxşı qaynan olmaq üçün, yaxşı həyat yoldaşı olmaq üçün, yaxşı sevgili olmaq üçün, yaxşı dost olmaq üçün, yaxşı insan olmaq lazımdır. Ürək. Ürək, ürək olmalıdır. Yenə də ürəyə gəlir bağlanır ki, ürəyim istəyir ki. Yaxşı insan olmaq lazımdır. Mən demirəm ki, mən yaxşı insanam. Mən tamaşaçılardan da sizdən də özür istəyirəm. Amma bu doğrudan da belədir. Həqiqətən, insan ürəyi o qədər böyük olmalıdır ki, bilirsən, insan yaxşı insan olanda, ürək böyük olanda, ürək, insan hər şeyə qarşı o cürə gözəl olur. Məsələn, mən çox humanist adamam, çox humanistəm. Deyirəm, məsəl üçün, götürmərəm ki, ədəbdən ərkandan çıxsın evlad, nə bilim, adətdən belə çıxsın. Çalışıram, çox çalışıram ki, o gözəl bildiyim yaxşıları evladlarıma deyəm. Sağ olsunlar, eləyirlər, amma istər-istəməz, yenə də biri var, mən olalar. İndi Cığatel də analar 100 ildə bir dəfə doğurdu. Cığatel, təriflə aran nətərdir? Necədir? Valla, mən bilmirdim ki, təriflə aram yaxşıdır. Deyirlər, yaman tərifsin, mən bilmirəm. Deyirlər, yaman tərifsin, mən sənə. Tərifi kim xoşlamır ki? Hüseyin Arif deyir ki, yaxşı tərif yaxşı şeydir dünyada. Biləsən, o tərif ürəkdən gəlir. Yeri düşəndə özünü tərif edirsən mi? Yox, özümü tərifdən heç xoşum yoxdur, bəyək zarafat elədim. Heç tərif, hətta deyirlər ki, bəzən deyirlər ki, məclisə girəndə, ora-bura girəndə deyirlər ki, nə bilim indi, Cığatel gəldi, əşi sinə dəftərdir, əşi belə deyilədir. Ömrü boyu qaynatamın ruhuna yalvarıram mən. Deyir, sağlığında bilməmişəm deyəsən. Yatıbmışam, yuxumuymuş qaynatam. Atalı, analı yaşayırmışam, 50 günlük çağımıymış qaynasam. Hayləsəm harayma çatanım, sevincini sevincimə qatanım, ətək verib əllərimdən tutanım, qollarımdan sağmıymış qaynatam. Cığat eləm, gözləri su tökələm, nə karəyəm haq verəndən çəkinəm, çiyim verib kürəyimə sökənən, başı qarlı dağmıymış qaynatam, solumuymuş sağmıymış qaynatam. Bəh, Azərbaycan qızının, Azərbaycan gəlininin, həyat yoldaşının, atasına həsr etdiyi gözəl bir şeir. Hansı ki, sən bu şeirindən həm qaynatanı, həm də həyat yoldaşını ucaqdın. Əlbəttə. Və özünü ucaqdın heç növbədə. Bu şeiri niyə deyirəm? Bax, o cürə gedib ağır taxtalı, belə də eldilmişdə desək, ağır bir ocağa düşdüyümə baxmayaraq, mənim bugün sizin sevməyinizdə, xalqın sevgisində, sevənlər varsa o sevgilərin içində, hər kəs mənə bir sevgi, məhəbbət göstərəndə kövrəlirəm danışdıqca. Hər kəs mənə bir zərrə sevgi, məhəbbət göstərəndə mən o dəqiqə o təşəkkürlərin içində gözümü yumuf qaynatamı təsəvvür edirəm. Biləyimdən tutub ilk dəfə məni tribunaya qaynatamı çıxardım. İkinci bölmə burada. Son deyirik. Üçüncü bölmə keçəcəyik, amma reklamlardan sonra, tərifli reklamlarımızdan sonra. Sözü sözdən seçənlər, sözü ölçüb biçənlər. Cığatel də o insanlardandır. Proqramımız davam edir. Ürəyim istəyir ki, Cığatelə belə bir sual verim. Cığatel, tanınmağın xoşa gələn və xoşa gəlməyən cəhətləri harada mane olur sənə, canım? Və harada köməklə çatır? Yəni ki, çıxanda şəhərə, ora-bura, yəni 10 nəfərdən, heç olmasa 5 nəfəri tən götürək və yarı-yarı tanıyırlar. Artıq son vaxtlar da düşürəm belə tanıyırlar. Xoşa gələn cəhətləri nədir? Xoşa gələn cəhətləri odur, sevgi görürəm üzlərində, gözlərində, deyirlər, ay, Cığatel, və yaxud elə də, ən çox xoşuma gələn nədir? Bir var, deyirlər, ay, Cığatel, görüşürlər, belə elə, mən də
həmişə onlara istəyir münasibət göstərirəm. Ən xoşuma gələn cəhət biri elə bil ehtiyat edir yaxınlaşmağa, başlayır şiirimdən bir misra deməyə. Məsələn, biri deyir ki, mən səni sevmirəm ki. Gözəl. Biri deyir ki, uşaqların atasıdır bu kişi. Aha. Nə bilim, biri deyir ki, aləm mənim, mən də səni sevirəm. Aha. Burada iki cürə sevinirəm. Həmi şiirimin, deməli, xalqın yaddaşına köçməsi məni sevindirir. Deməli, yazıbmışam demək. Demək, bu şiir imiş ki, mən yazmışam, bu xalqın yaddaşında qalır. Popul yaddaşında. Həm də xalqın o sevgisi istəyir. Bəs, belə deyim, səni sıxan tərəfləri? Məni sıxan tərəfləri çoxdur. Məsələn, birini deyək. Nə bilim, biraz tanındım, biraz belə xalqın istəyini gördülər. Nə bilim, belə qəribə-qəribə insanlar peyda. Yəni, biraz bu paxıllıq, zad, belə şeylər məni çox üzür. Yəni, dəfələrlə deymişəm ki, ruhuna toxunur. Ruhuma toxunur. Məni də yıxmaq istəyirdilər. Nəyim var idi, deyirəm, ay, eviniz Allah diksin. Belə də sadə prostoy cığat eləm. Allah verəndə onu əlimdən ala bilməzsiniz axı. Bir insanın simasını, bir Allahdan gələn nurlu ruhunu, şeiriyyəti, səsi heç kim heç kimin əlindən ala bilməz. Onu verən Allahdır. Əstağfurullah, alsa da Allah özü alar. O məqamlarında çox incimişəm, çox darıxdım, çox sıxıldım. Cığat el, sən nə ağlada bilər? Nə ağladır səni? Məni inanırsan Güneyl. Əvvəlki vaxtların yadımdadır. Yəni biz möcüzəni çəkərkən, neçə il bundan öncə. Onda fikirləşirdim ki, hə, cığat eli ağladan hansısa səbəblər, məqamlar var. Amma indi maşallah yenə deyirəm ki, özünü tanıttın. Yəni şiirlərin sevildi. Ekranlarımıza dəvət alırsan, gürlüyursan. Gözəl sual verəni şeirlə bağlayırsan, şeirlə cavabın verirsən. Elə biləm ki, Cığatil bu aralar, yəni ağlamağı tərk edib, daha onu ağladan heç nə yoxdur, şükür. Deyir, mən elə gülürəm. Yoxsa mən səhvəm. Canım gözüm, deyir, bir gülənin bir dərdi var, min gülənin min dərdi var. Və mən deyirəm ki, mən elə gülürəm anlaşmaz gülüş. Nəyə güldüyümdən baş açmaz gülüş. Bu qəmli çöhrəmə yaraşmaz gülüş, ağlayıb gözümü siləndən sonra. Kim bilir ki, hər ürəkdə bir aslan yatır, kim bilir ki, kimin ürəyində nə var? Deyir, çoxları bəxtəvər söylüyür sənə, kim bilir çəkirsən nələr cığat el? Ormanında min ofçu var silahlı, köksündə ahular mələr cığat el? Az qatıb qidalan zəhərə aşla, bir dəniz yaranar bu qədər yaşla, Dərdini o xeyrə bir sən də çula, bəlkə kainatı dələr cığat el. Hələ bu dünyada görməmiş səfa, taliyin çəkdirdi min cürə cəfa, atan yox, anan yox, dosta bir vəfa, kim dərdini səndən bölər cığat el. Mən ağladan şey insanların etibarsızlığıdır. Haqsızlıqdır, ən çox mən ağladan şey haqsızlıqdır, etibarsızlıqdır. Düz olmayan hər nə varsa, onlar məni çox ağladır. O qədər ağlatdılar ki, siz bilmirsiniz məni. O qədər ağlatdılar ki... İnsanı da bilirsən də kim ağladır ən çox? İnsanı yaxşı tanıyan insan. Bilir ki, onun zəif yeri, yarası haradır ki, o yerdən, o yaradan basır, ağladır. Mənə həmişə deyirlər ki... Onda elə yanındakılar ağladır səni, yəni ailədən qıraq deyirəm. Yox, yox, ailədən yox, ailədən şükür Allah'a. Bu, nə deyim, silahdaşlarım mı deyim, sözdaşlarım mı deyim? Amma mən onlara həmişə təşəkkür edirəm. Bərkitdilər səni. Necə oldu? Yəni səni ağlatmaqla səni bərkitdilər. Deyir, qurban olum düşmənə, qoymur məni düşməyə. Mənə o qədər döyəşdədilər ki... Bərkidin. Bərkidin polat kimi oldum. De gəlsinlər, ha vursunlar, ha vursunlar, nəyə necəklər mənə? O qədər döyüsünlər ki, İstanbulşın yarışdan nə qorxusu və ən ümdəsi odur ki, mənim başım üstündə Allahım var. Və, gözəlim, o ağrılar... O bəlalar mənim ürəyimə gəldi, doldu. Ürəyim bircə şey istəyir. İnsanlar insanları başa düşsün. Heç kim heç kimin xətirinə dəyməsin. Ürəyim istəyir ki, Allah yaradan bəndələri incitməyin Allah xatirinə. Şeirlərin sənə pul qazandırır. Yoxsa ancaq məhəbbət gətirir, məhəbbət qazandırır. Şeir, valla, mən bilmirəm, düzdür, mahnılarım da çoxdur, oxuyanlar bilirsiniz də, müğənnilər oxuyur, bəstəkarlar istəyir, sağ olsunlar, aşıqlar oxuyur, tamadalar istəyir, şeir kimi deyir, bütün günündə
sosialdan, belə də, canlı da göndərirəm şeyləri. Pul qazandırır mı? Yox, mən heç bir şeir üçün mənə pul versinlər, belə şey görməmişəm. Çünki deyir, istəsən ortada şirinlik olsun, pətəyin üstündə bal verməlisən. Ədəbin ərkanın sayılmaq üçün salamın üstündə əl verməlisən. İstər piyada ol, istər atlı ol, dosta ziyafət ver, toy büsatlı ol. Bir bəxşiş edərkən ehtiyatlı ol, gövhərin üstündə ləl verməlisən. Deyirsən, qazandırmır da. Kimlər incimesin, kimlər incisin, onları deyirəm, öldürün, kəsin. Çıxatil istədi bir şiir deysin, dedilər üstündə pul verməlisən. Bizə aid deyil. Hələ Cığatil heç tanınmırdı. Düzdür. Biz onu pulsuz, parasız, düzdür. Onu həmişə deyirəm. Təqdim etdik. Belə. Deyir şairin, şairənin yaralı yeri onun şiirləridir. Heç şeirini, şeirin də olmasa misralarını oğrayan olubmu? Belə qəşək biləncini öz adına çəkib. Bir də görürsən ki, oxursan, görürsən, boy, bu tapıntı, bu misra. Hə, var, var. Oğurlanıb artıq onu öz şeiri kimi təqdim eləyir. Mənim bir dənə məşhur şeirim var, biraz böyüklük düşməsin. Yəni, xalq, sevilən şeirim var. Gedək biraz dəli olaq sevgilim. Həyat şirin, ömür gödək arzı çox. Gəl fələkdən bir gün. Mən bunu dəli ruhumda yazmışam, ay balam. Şair zaten... Rəhmətlik Zəlimxan deyirdi ki, şairliklə dəliliyin arasında bir soğan pərdəsi naziklik var. Və Cığatilin ruhuna, eşqinə görənlər bilənlər bələddir. Bunu mən ruhumun şəhanə qalxan bir vaxtında yazmışam. Gətirib onun, o gedək biraz dəli olaq sevgilim yazıb, böyründə elə bir sadə misralar yazıb ki, bir abırçı. Demək, o misranı uğrayıblar. Mən sənin kimi danışma, uğrayıblar. Uğrayıblar. Deyir, həyat şirin, ömür gödək arzı çox. Gəl fələkdən bir gün çalaq sevgilim. Deyirlər ki, doğru xəbər dəlidən, gedək biraz dəli olaq sevgilim. Gəl seyr edək bu dünyanın sərini, gəl fırladaq zəmanənin pərini, gəl dəyişək ağlımızın yerini, gedək biraz dəli olaq sevgilim. Bu ürəyim, bu tərəzi bu çəki, bir biləsən bu ağlımdan nə çəkir. Bax, ağlımız yola gəlib nə çəkir, gedək biraz dəli olaq sevgilim. Ağıl ki var, qoymaz bizi yaşayaq. Ağlımızdan dərdə düşüb baş, ayaq, ağlımızı könlümüzə daşıyaq, gedək biraz dəli olaq, sevgilim. Dadım bilən bir an belə dayanmaz. Bir yolu var, ağla biraz, gül biraz. Nə durmusan, qələm götür, şeir yaz, gedək biraz dəli olaq, sevgilim. Gözəl. Yəni ki, şeir yazmağı gətirib birləşdirmişəm o məqamında ki, şeir yazmağın özü sırf onun əlamətidir. Mən musiqisiz şiir yazmadım. Musiqi sədalarında. Yəni o şiirləri lirik bir musiqi sədaları altında yazırsın. Ən çox, ən çox şiirlərimi yazmışam. Allah onun ruhunu şad eləsin. Allah onu qəngəl rəhmət eləsin. Bizim böyük üstadımız Habil Əliyevin sədaları altında. Onun ifasından bəzən ki, dürləri çəkib çıxarda bilməyəndə onun musiqisini qoymuşam, dərin-dərin oradan çıxardıb gətirib yazmışam. Özü də bilirdi onu rəhmətlik. Hikməti var. Qüruru var, əzmi var. Yer üzündə düzdən gözəl düzmü var. Bu kişinin yaradandan izni var. Hünərə bax, ömrə ömür calayır. Habil nə deyirsə kaman ağlayır. Oddu atəşində yanam deyirsən. Buzdu sazağında donam deyirsən. Əzizim, ağzında kaman deyirsən, nə gözəl silahdır, gözəl oxlayır. Habil nə deyirsə, kaman ağlayır. Sözlərin mənasının bitdiyi bir vaxtda, bax bu gözəl, dadlı sözləri ki, bir-birinə gözəl doğmalaşdırırsan, gözəl bir-birinə sevdirirsən, xoşbəxtsən. Hə, valla. Balam görmüşəm, sevmişəm, istərəm səni edim nə çarəyə. Görmüşəm, sevmişəm, istərəm səni edim nə çarəyə.
Əziz xanımlar, əgər istəyirsinizsə, gözəlliyiniz 10 saçsın, o zaman geyimlərinizi Busə Qadın Geyimləri mağazasından əldə edin. Elə mən də yeri düşmüşkən, geyimimə görə Busə Qadın Geyimləri mağazasına təşəkkürümü bildirirəm. İnanın ki, oradan seçdiyiniz və aldığınız libaslar vücudunuzu öpəcək. Ürəyim istəyir ki, deyim ki, hər zaman şeirin, şeiriyyatın dillər əzbəri olsun. Necə ki, Zəlimxan Yaqub sağlığında əfsanələşən şair oldu. Aşıqların yaddaşına, sazın simlərinə köçdü, aşıq havalarına köçdü. Sənə də o xoşbəxtliyi arzu eləyirəm. Sənə minnətdarım Günelim. Əvvəlindən sən mənim bəlkə də evladım yaşdasan. Amma əvvəlindən bəyək dedin ki, Leyla anan. Analarımdan biri də sən olubsan. Körpə-körpə əlimdən tutub o proqrama gətirmişsən, çəkmişsən, mənə ondan təqdim eləmişsiniz. İndi də hələ deyirlər möcüzə şair. O sözü bugün də deyirlər. Çox təşəkkür edirəm. Təşəkkürlər. Belə əziz tamaşaçılar, biz sizinlə sağollaşırıq və ürəyim istəyən qonaqlarımdan biri olan və sözün də elə ürəyini oxşayan Cığatələ təşəkkürümü bildirirəm. Çox sağ ol ki, gəldin. Ürəyimizdən keçən o gözəl söhbətləri etdik. Ürəyim istəyir ki, uğurlar daim səninlə olsun. Və ürəyim istəyir ki, əziz tamaşaçılar, hər zaman ürəyiniz istəyən insanlarla üzbəsurət oturasınız və ürəyiniz istəyən sözləri eşidəsiniz və ürəyiniz istəyən arzularınıza çatasınız. Mənim ürəyim belə istəyir. Ürəyim çünki sizi istəyir. Allah amanında qal. Azərbaycan.